Selam aziz dostlar. Bu videoda Babeş hərəkatında kimlerin hansı sərkərdələrin, nə qədər ordunun, nə qədər xalqların döyüşməyini mən sizə göstərmək istəyirəm. Tərəflər nə qədər itki verib. Babək Xürrəmlər hərəkatı 816-837-ci ildə Azərbaycan-İran ərazisində həyat edir. Ərəb ordularında ərəblərdən başqa türklər, farslar, ermənilərlə döyüşüb. Xürrəmlər tərəfdə Cənubi Azərbaycanlardan, yəni Atropatenalardan da başqa türklər, kürdlər, müsəlmanlar, albanlar, farslar, ermənilər döyüşüb. Hər iki tərəfə baxanda bir çox xalqların nümayəndələrini görmək olur. Sərkərdələrə baxanda Babəkə qarşı döyüşən sərkərdələr Yəhya İbn Məaz, birinci hansı ki, orada sərkərdəsi Babəkə qarşı göndərir. Sonra İsa İbn Məhəmməd, Zürek İbn Əli, Əhməd İbn Cüneyd, Məhəmməd İbn Hümeyd, İbrahim İbn Əlis, İshak İbrahim, Afşin İbn Kavus. Yəni bundan əvvəlki hamısı ərəb olub. Ehtimal ki, Afşin fars və türk olub. Sonra Buğa Əl-Kəbir türk olub. Cəfər İbn Dinar da türk olub. Buxara Xudat da türk olub. Buxara öz Orta Asiya yönə Özbəkistan türklərdir. Ümumiyyətlə bu baxımda demək olar ki, Özbək türklərindən Azərbaycan türkləri arasında, Azərbaycan arasında ilk toqquşma idi da Babəkin Babək hərəkatında 800-cü illərdə. Bundan sonra hələ gələcəkdə Teymurilərin vaxtında artıq mərkəzi Özbəkistan idi axı Əmir Teymurun dövlətinin artıq Qaraqoyunlarla Teymurilər artıq toqquşur. Sonradan Səfəvilərlə Şeybanilər. Yəni böyük müharibələrin demək olar ki, başlanğıcı idi. Babəkin ordusuna baxanda Babəkdən başqa Babək Ərdəbil yaxınlığında Ərdəbil mahallından adı olub. Babəkin sərkələri Azin, Tərxan, Türk olub. Rüstəmdir, Əzrək, Ərəb olub. Müaviyyə qardaş olub Babəkin. İsmail Əl-Kürdü, Kürd olub. Sonra İbn Beys, Təbriz və Urmiya qalasındakı, Urmiya göndəki Şahi qalasının hakimi. Sonra Ablasat, Alban olub. Yesay Əbu Musa Alban, Məzyər Fars olub, Vasak Erməni, Barsis Fars olub, sonradan sonra sanki bu Bizansa keçir. Əli İbn Məzdəkən yenə İranı baxanda bir çox İran sərkərlərini görmək, Türk və İran sərkərlərini. Yəni baxın, böyük həqiqətən də böyük, ən böyük dünyada üsyanların hərəkətlərdən biridir. 300 minə çatır Xürrəmlər sayı Azərbaycanın dövlətdə, deyiləndə Ərəb tarixçilərin dediyinə görə Babəkə qarşıda təxminən 1 milyona yaxın 9 ordu göndərir. Demək olar ki, 100 minin aşağı ordu göndərilmirdi Babəkə qarşı. Hətta Məhəmməd İbn Əbil Ət-Tusinin ordusu 150 minə çatırdı. Əfşinin ordusunun ondan da ehtimalı ki, çox olur. Çünki onda Bizansdan artıq sülh müqaviləsi imzalamışdı. O, Bizansa qarşı döyüşən ordular da Babəkə qarşı göndərildi. Məsələn, itkilərə baxanda bəziləri deyir ki, ərəblər 150 min itki verir. Bəzi məlumata görə 225 min, bəzi məlumata görə 255 min, 500 min, 600 min və yaxud 1 milyon deyən də var. Ümumiyyətlə baxanda tərəflər nə qədər itki verir? Məsələn, Məhəmməd İbn Ət-Tusinin ordusu haqqında yazılıb ki, bir döyüşdə Babək oradan 30 min adam qırdı. Ona kimi hələ xeyli neçə döyüş olmuşdu. Ərəb tarixçiləri yazır ki, həmişə üstünlük Məhəmməd İbn Ət-Tusinin tərəfində idi. Axırda bir döyüşdə Babək onu darmadağın edir ordusu. Bir döyüşdə 30 min əsgər. Əslində baxsan, bu 6 ordu ki, Babək'e qarşı əvvəl göndərilən birinci ordu, 5-6 ordu, bu hansı ki, ən böyük ordular idi. Onların itkilərini azı 30 min hesab olmaq olar. Çünki bir neçə döyüşdə toqquşmalar olurdu. 100 min ordu, nəyə görə bu qədər fərqli rəqəblər var ərəblərin itkilər barədə? Ona görə ki, həm Ərəb ordularının döyüşdə qırılanları, həm də ki, yerli əhalidən də Babək Xürrəmdən çox ərəbləri qırıb. Yəni, Ərəblərin kökün kəsmək istəyirdi Azərbaycanda. Yox eləmək istəyirdi onlar, tamamilə qovulmaq istəyirdi. Ona görə belə təxmini rəqəmlər var. Amma 5 ordunun, məsələn, azı 30 min hesablayanda, hansı ki, böyük döyüşlər olurdu, 150 min Ərəb ordusu itki vermişdi Afşinə kimi. Afşin ordusuna, yəni mənbələrdə deyilir ki, 100 min itki verib. 250 min azı doğrudan bu rəqəm inandırıcıdır, əsgər sayılan iski. Bir də ki, ən azı, yəni ən azı 250 min. Yəni, yerli əhalidən də onun dəqiq hesablanan olmur.
Bəziləri yarım milyondan çox, bəziləri ondan da çox. 100 minlərlə də ehtimal ki, ola bilsin ki, yerli əhalidən babət çox qarıb. Məsələn, adicə müharibələrdə olur belə şeylər. Məsələn, 1618-1648-ci illərdə 30 illik müharibə baxanda döyüş meydanlarında 7 milyon əsgər məhv olmuşdu. Amma dinc əhalidən 5-6 milyon, Almaniyada 5-6 milyon adam qalmışdı. Ona görə belə fərqli rəqəmlər alır. Yenə də azı 255 min, 1 milyona kimi 100 minlərlə doğrudan da ərəblər itki verdi. Böyük itki idi həqiqətən də. Təsəvvür eləyin, Mesopotamiyanı, yəni Ərəb İraqını da o vaxt xilafət 600-cü illərdə Sasanilərdən alanda onda təsəvvür eləyin, hardasa Sasani İran ordusu 200 min itki vermişdirsə, bir neçə il ərzində, 30-cu illərdən 40-cı illərə kimi, təxminən 10 ildə. Amma Ərəflər 20 min itki vermişdi, ondan 10 dəfə az. Amma görün, bu hərəkatlı üsyanda Ərəflər nə qədər böyük itki veribdi. O şey qaldı Xürrəmlərin itkilərinə, yəni 100 minlərlə ola bilər, azı 100 min, 80 min yazılır ki, təkcə Afşana qarşı döyüşdə, yəni Bəzqalası uğrunda 80 min Xürrəmi həlak olub. Bundan əvvəlki döyüşlərdə də minlərlə, əlbəttə ki, minlərlə əsgər itki verib. Bundan əvvəl sonra bir dənə şey var, qarışıq hadisə var. Güya ki, Babək açıq döyüşə çıxır 835-30-cu ildə. Amma bu şey Ərəb ordusundan 50 min itki verir, Bəzqalasından çəkilir. Amma bu, yəni, başqa mənbələr bunu təsdiqləmir də. Babək açıq, yəni, Həmədan yaxında olan döyüş. Yəni, İsfahan Həmədan əhalisi üsyan eləndə Xürrəmlərin dini qəbul edirlər. Babək bəzi mənbələrdə göstərir ki, Babək sadəcə oğlunu ona köməyə göndərir 10 min qoşunla. Bəzi mənbələrə görə özü də döyüşür orada. Yəni, o İsfahan İran mərkəzində olan üsyanda 60 min Xürrəmi qırılır. Amma onlar da Xürrəmlərin sayı, çünki Xürrəmi dini qəbul edilmişdir. Babək də 80 mində Xürrəmi Afşana qarşı döyüşlər, 140 min eləyir. Azı. Ona qarşı 5-6 ordaya qarşı nə qədər əsgər ölüb, Allah bilir onu. Yəni, onu bəzi bu xüsuslarda öz fikrimi bildirmək istəyirəm. Həqiqətən də demək olar ki, dünyada olan ən böyük üsyanlardan biri idi Babək hərəkatı.